Qanuni 2 otaqlı 83 kvadrat. Çox müştərilərimiz bizdən hər otağa pəncərə düşsün, qanuni 2 otaq olsun, mən perdelka istəmirəm dediyi halda həmən bu mənzili qarşılaşa bilərsiniz. Bu mənzil özdə əsas mərtəbəsi gözəldir. 6 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Qanuni 2 otaqlıdır, 83 kvadratdır. Qanuni 2 otaqlıların belə deyim, də, ən böyük proyektidir. Mənzil əşyasız satılır. Çıxarış əldədir, ipoteka yararlıdır. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93-də yerləşir. Kompleksimizdə məktəb bağça var. Qaz xəttləri çəkilib, sayğaclarımız quraşdırılıb inşallah. Qaz da veriləcəkdir. Gördüyünüz bu otaq qonaq otağıdır. Qonaq otağı da olduğu qədər genişdir. Bura mənzilin hamam otağıdır. Gördüyünüz hamam otağı. Səliqəli. Ev sahibi yaşayır hal-hazırda mənzildə, amma sanki mənzildə yaşayış olunmayıbdır. O qədər gözəl, səliqəli mənzilə baxırlar. Bura çamaşır otağıdır. İndi sizə mənzilin yataq otağını göstəririk. Bura mənzilimizin yataq otağıdır. Dəyərli izləyicilərimiz, mənzilimiz Abşeron rayon Masazır qəsəbəsində Qurtuluş 93-də yerləşir. Qanuni 2 otaqlıdır. 2 otaqlıların ən böyük proyektidir. Qiyməti 110 min manatdır. İpoteka yararlıdır. Açıq balkonumuz da var. İndi sizə mənzilin giriş hol hissəsini göstərirəm. Bax, mənzildə ola bilsin ki, mənzil sahibi ilə danışıq əsasında bu şkafı saxlaya bilər mənzil sahibi. Bura mənzilimizin giriş hol hissəsidir. Giriş hol hissəsi də olduğu qədər böyükdür. İndi sizə mənzilin mətbəx hissəsini göstəririk. Mənzilimizin mətbəxi həqiqətən də izləyicilərimiz o 120 kvadratı olanlar dəqiq bilirlər ki, mənzilimiz 83 kvadratdır, amma mətbəxdir 120 kvadrat evin mətbəxlərindən demək olar ki, hələ böyükdür ki, kiçik deyil. O görürsünüz mətbəx mebeli nə uzunluğunda, nə böyüklüyündədir. Mənzilimizin balkonu da vardı. Balkonu da göstərici ilə. Balkona heç çıxmayaq. Balkonu da var. Balkon da daşla bəzədilibdir. Kombi xəttlərinə qədər qoyulubdur. Dəyərli izləyicilər, qiymət 110 min manatdır. Real alıcılar inşallah əlaqə saxlasın. Mənzil sahibi real alıcılara endirim edəcək.